Deyir ki, qiyamət günü məhşərə gələcək, 70.000 mələyin əhatəsində. Ona deyəcəklər, cənnətə daxil ol. Ana necə rəftar eləyər? Deyir, gələr cənnət qapısından gözü ilə nigaran baxışlarından arxaya baxar. Deyərlər, cənnətə daxil ol. Deyər ki, balalarım qalıb, mən nigaranam, onlarsız mən cənnəti neynirəm? Ana belə olur da, düzdür. Ana çörək yiyəndə deyir, görəsən, oğlum məsələn əskərlikdədir, nə yiyir? Özü tək yiyə bilir, yox. Ana cənnəti neynir balası olmasa? Deyir ki, baxır arxaya, deyir, övladlarım qalıb. Deyərlər, qayıt, gör xanım Zəhranın məqamına bax və öz məqamınıza baxın. Qayıt deyərlər, kim ürəyin istəyir, seç cəmatın içindən apar özündən. Xanım Zəhraya belə bir ixtiyar verir Allah. Kimi istəyirsənsə apar özündən. Deyir, xanım Zəhra girər, daxil olar məhşərə və bir-bir əllərindən tutar, deyir, aparar. Bu söz üçün dedim, bu hədisi. Xahiş edirəm, bu hissəsinə diqqətlə qulaq asın. Elə ki, xanım deyir, apardı hamını, sevənlərini apardı cənnətə, cəmaat qalıb baxırda qalanları. Yazır ki, fəində zalikə yəvəddül xəlaiq ənəhum kənu fatimiyyin. O gün məhşər əhlinin ürəyində bir arzu olar. Kəş biz də Fatiməni sevənlərdən olardıq.